O da bizim balamızdır. O orada açdı bizim boğazımızdan bu bayram gününde çörek keçmedi ki mehman orada açlık aksiyası eləyirdi. Biz ne dedik? Dinç, sakin sözümüzü deyirdik. Yol verin, yol açın, yol açın, yol açın. Çıxın, çıxın qırağa. Qırağa çıxın. Kimsə dövlətin milyonlarını oğurur. Ay xanım, nə olur? Gəlin, gəlin danışın. Nə olur? Nə olur? Çətin bu tərəfə. Dağlı, şiriş var bura, dağlı. Gedirik, gedirik. Ara gəlsən, boş ver. Sürsün boşa, sür boşa. Yola, dağlısın, dağlısın. Yolu boşa. Hara apardı, o kadınları hara apardı? Niyə apardı, eylədilər ki? Gedin, deyəcək. Qadınlara gücünüz çatıq ancaq. Dağlış, dağlış dedilə. Qadınları da basınlar içəri. Sən də olun. Doğru danışanın yeri içəridir. Bu belədir. Belə həyat, belə diktatı rejimdir. Yer yoxdur. Yeri yaltaq olasan, 200 min sifətdə olasan, onda yeri yaxşı olar. Yaltaq adamların yeri yaxşı olur. Yüzünü danışana basırlar içəri. Gəl də olun bir daha. İçəri basırlar düz danışanı. Bunlar belədirlər. Mehmanı ahı tutsun hamısınızı. Bütün hakimiyyətdəkiləri, məmurları onun ahı tutsun. İnşallah tutacaqlar. Gedin, gedin, gedin. İnşallah, inşallah. Bizim polislərimiz də bizi qoruyur, çox gözəl qoruyurlar. Dırnaq arası. Qadınlara cumurlar polisimiz utanmadan. Güclər ona çatdırdı. Qadınları sürürlər. Ancaq şərəfləri ona çatdırdı. Qayb olsun, ar olsun polisimizə. Polislərimizə ar olsun. Bir yerdə gəlmişik, hamı bir nəfər tutacaq. Qadısı da tutup bastınlar onların yanına ya da... Dağılışın, dağılışın, çatırsın. Ay, mükemmel, mükemmel. Para gedirler. Haşin. Dağılış, çatırsın bir yer. Davet edeyim ölmeyen. Azu. Gel. Belə belə ara, maşınla gəlin. Gəlin bölməyin, gəlin. Rayca ilə gəlin bölməyin. Dağılışın. Azadlıq istəyirik. Kesin, gələ, bu yana keçdi. Ölmü. Orasan mı? Nə baş verdi sizə qarşı? Nə baş verdi sizə qarşı? Mehman bəyə bildiyiniz kimi 8 gündür, 7-8 gündür. Fahiş eylə burada yığışmıyın. Nə edirik? Fahiş eylə dağılışın burada. Fahiş eylə yığışmıyın. Fahiş eylə dağılışın. Cəmaatın gəlsin, gəlsin, amanetçilik görür. Ama cəmaatın burada gedir, evine gedir. Fahiş eylə polis yığır. Gəlin, davet eləyin. Çekil. Onu düşürün. Yaşını görmeyin. Allah'a şükür. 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 Allah'a şükür
Sen apar. Hamısın. Sen de bağlayın. Başla Darun. Darun. Harap olsun. Adımı soyadınız. Eyleş. Eyleş. Biz eyleş. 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 Adınız soyadınız. Adınız soyadınız. Polkovnik, nəsə xarakterli. Say verə bilərsiniz? Gəldik. Dağlı şey, dağlı şey, dağlı şey.